Hollywood ulduzu Jean-Claude Van Damme-nin oğlu Christopher Lailaquran, Azərbaycanlı pianoçu Suadə Hacızadə sosial şəbəkədə həyat yoldaşı ilə yeni görüntülərini paylaşıb. Suada Parisdə gəzərkən lentə alınan videolarını Instagram hesabında yayımlayıb. O videolara Habib və Sisi ilə Paris Louvre-da, gözəl atmosfer, dadlı yeməklər və ən əsası ən yaxşı tərəf müqabili, xoşbəxt ruh sözlərini yazıb. Suada eyni zamanda Türkiyədə baş tutan nigahlarından foto paylaşaraq həyat yoldaşı üçün darıxdığını vurğulayıb. Sənin üçün necə darıxmışam tezliklə görüşmək ümidi ilə deyə Suada qeyd edib. Qeyd edir ki, Kristofer və Suada ötən ilin iyununda Azərbaycanın Türkiyədəki baş konsulluğunda niqah masasına oturub. Suada hazırda Bakıda yaşayır. O, bunun səbəbinin ABŞ-da yaşamaq üçün viza almağa çalışması olduğunu deyib.